Eldar müəllim, Bakının sürətlə böyük bir kəndə çevrilməsini müşahidə edirik. Yəni 25 il, 30 il bundan qabaq Bakı Bakıya oxşuyurdu. Yəni Bakının bir şəhər sifəti var idi. Amma elə bil ki, sanki 80-ci illərin sonlarında baş verən, belə deyək də, azadlıq dalğası təkcə Sovet hakimiyyətini yıxmadı, eyni zamanda Bakının şəhər mədəniyyətini də yıxdı. Mən istəyirdim ki, bu məsələyə bir sizin baxışınızı öyrənərdik. Necə düşünürsünüz? Nə baş verdi əslində? Nə baş verməli idi, o da baş verdi. Yəni ki, Bakının böyük kəndə çevrilməyi. Baxın, dünyanın bütün böyük şəhərləri, paytaxt şəhərləri, əsasən belə baxanda Moskva, yəni mən Sovet vaxtında gedib gələndə Moskva, hər dəfə deyirdilər, Moskva da baş şəhər zirəvi, yəni Moskva böyük bir kənddir. Yəni ki, bu sözdür də deyirlər eləcəkdə, yəni ki, biz nətərdir. Əsasən şəhərdə iş olduğuna görə, şəhərə hamı can atdığına görə, hamı can atır paytaxta. Yəni sənaye burada birləşmişdir. Sənayedir, ticarətdir burada, sənayedir, mən nə bilim, institutlardır hamısı burada. Bunların əgər hər biri, hərəsi məsələn, məsələn də Azərbaycan götürük də konkret olaraq. Azərbaycan məsələn, deyərim ki, məsələn, Gəncədə məsələn bir neçə institut olsaydı, Şəkidə hansı bir institut, yəni ki, o institutların özlərinin profillərinə görə hərəsi Azərbaycanın müxtəlif bölgələrində olsaydılar, valla belə axın olmazdı şəhəri, yəni ki, böyük kəndə çevrilməzdi. Hamı can atır oxumağa. Bax, sizin gəncliyiniz neçənci illərə təsadüf eləyib? 60-cı illərin Bakısını istəyirəm ki, bir tamaşaçılarımızın yadına salasınız. Necə idi bu şəhər? O kimi yadına salır? Mənim yaşımda adamlardan çox az qaldı da, əsasən cavanlardılar. Yəni mənim yaşıdlarım ya əksəriyyəti köçüb buradan gedib, bir qismi dünyasını dəyişib. Burada qalanlar da artıq bir növ, belə bir söz var deyib, taliyimlə deyir, barışmışam, yəni bu cürə. Yəni bu şeyləri daim adi bir şey kimi baxırıq. Yəni hər şey dəyişib. Yəni bizim cavanlığımızın, bizim dövrümüzün yəni Bakısı o vaxtın məndə bambaşqa şeydir. Sadəcə olaraq götürüb şəhərin arxitekturası dəyişib. Keçmiş Bakı mənim üçün daha doğma idi. Mən məsələn bu yaxınlarda bir... Bəlkə də gəncliyiniz o vaxta təsadüf edib, ona görə sizə doğma gəlir. Mənim gənclik vaxtımdakı Bakı başqa idi, insanlar da başqa idi. Məsələn, mən o vaxtı çox adam tanıyırdım, görürdüm məsələn. Rayonlardan gəlirdilər, bölgələrdən gəlirdilər bura. Hamısı çalışırdı özünü şəhər adamı kimi aparsın, şəhər adamı kimi danışsın. Yəni, indiki kimi məsələn o vaxtı görməzdim bulvarda oturub, ayağını da qatlayıb qoyub altına, oturub sevmişkə çırtlayır, yeri tökür hamısını, heç vecinə, döyrəşinə. Mənim vaxtımın Bakısında bulvarda ancaq qaranlıq yerlərdə keçəndə məsələn, gördüm ki, ağacların arasında belə sıxantı, sıxılıq bir yerdir. Gördüm ki, gənc qucaqlaşıb orda. İndi açıq, aydın, mən bulvara valla ar edirəm çıxmağa. Gündüzün gün orta çağı, görürəm bir-birinin arasında 10 metr, 15 metr aralıdır. Qarəm ki, cütlər də orada qucaqlaşıblar. Özü də belə qucaqlaşıblar bir-birini. Hələ bir ki, bunlar bir-birinə alacaqlar indi. Yəni, şəhərdə bu şeylər yoxdur. Yəni, bax, bu... Məsələn, Bakı bələ-bələ şeylərlə dəyişdi. Yəni, mənim gördüyüm Bakıda o adət ənənə indi yoxdur. Hamısı adət ənənədən gəlir. Adət ənənədənmi? Mən məsəl üçün düşünürəm ki, bəlkə də təhsildən, bəlkə də dünya görüşünün məhdud olmağından, bəlkə bax, bu məsələlərdə, belə deyək də, indi bilmirəm sizin bu məsələyə baxışınız necədir. Mən bayaq bir maraqlı statistikaya baxdım ki, Azərbaycanda bax, bugün 2246 məscid var. Düzdür, mən dinin əleyhinə də deyiləm, amma sürətli şəkildə belə dinin, necə deyərlər, inkişaf eləməyinin də, vüsət almağının da əleyhinəyəm. Bu mənim şəxsi fikrimdir, bəlkə də indi dindarlar bizi qınayacaqlar. Amma bunun əvəzində nə baş verir? Qoy dinlə, məscidlərinlə yanaşı, belə deyək də, kitabxanalar, kitab dükanlarının sayı da artsın. Amma statistika nəyə deyir? 2016-cı ilin statistikasına bax, burada qeyd eləmişəm ki, ölkədə 800-dən çox kitabxana ya birləşdirilib, ya da bağlanıb, ümumiyyətlə bağlanıb. Kitab dükanlarından ümumiyyətlə danışmağa dəyməz. Niyə? Onların yerini tutur bu dəqiqə ən böyük mollar, geyim dükanları, internet, bəli, internetdən qoy istifadə eləsinlər, amma onu əgər oyun oynamaq üçün istifadə eləməsinlər, informasiya almaq üçün internet yaxşı bir şeydir. Geyim dükanları, mollar təşkil edir, xüsusilə bunlar təşkil edir.
Bax, istəyirəm ki, bu məsələdə sizin mövqeyinizi öyrənək ki. Şöyədir ki, internet bir yandan yaxşıdır. Yəni ki, bugünkü qəzet kimi istifadə edirəm interneti yaxşıdır. Nəyə görə? Çünki bu yəni ki, anı məsələn bir xəbərləri, məsələn hardasa nəsə baş verdi, kimsə rəhmətə getdi, kimsə məsələn də yubileydi, nədir bu şeyləri internetdən yəni operativ olaraq öyrənmək olur bu şeyləri. Amma savad biliyi internetdən öyrənməzlər. Savad biliyi kitabdan öyrənilir. Kitab başqa şeydir. Kitabdan nə var düzgün yazılır. Hətta məsələn görsən ki, məsələn adam var, kinosuna baxıb kitabını oxumur. Deyir ki, mən bu əsəri bilirəm də. Başa düşmür ki, kinoda rejissor orada qəhrəmanı necə istəyir dəyişə bilər, onu neysə orada yığışdıra bilər, neysə əlavə edə bilər özündən. Amma kitabda necə əsərin müəllifi necə yazıb, o da eləncəyidir. Yəni ki, düzü kitabdadır. Kitab oxumaq lazımdır. Mən məsələn vaxtı ikən kitablar oxumuşam. İndi məsələn internetdə mən oxumuram məsələn bir roman, bir məndən nə filan 5 məqam. Yox, informasiyanı götürmək baxımından internetin belə deyək də əvəzi yoxdur. Siz ümumiyyətlə istifadə eləyirsiniz? Mən internet istifadə eləyirəm. Nəyə görə? Mənim açıq vaxtı çox dostlarım buradan köçüb gediblər. Yəni ki, burada mənim bir yerdə oxuyublar, konservatoriyada, burada bir yerdə işləmiş, eləmiş. Yəni, çünki çıxıb gediblər. Xaricdə çox mənim dostlarım var. Hamısı da deyirlər Azərbaycanlılardır. Çünki burada qeyd eləmək Azərbaycanlılardırlar. Onlarla əlaqə saxlayıram mən. Onlarla oturub, görürsən ki, biri İsveçdədir, biri mənə Amerikada, biri mən nə bilir Fransada. Görürsən, o internetin o işi yaxşıdır ki, üçümüz otururuq bir-birimizlə orada. Bəli, siz Skype-la danışırsınız. Amma informasiyanı necə ala bilirsiniz? İnformasiya, məsələn, kimsə nəsə əldə edir, məsələn, Eldar gəlib, göndərir mənə məsələn, fayl oxu ilə bunu. Amma ki, yəni gəldirəm də, yəni bizim gənclər üçün gedirsə söhbət, təhsil üçün gedirsə söhbət, təhsildə məhər gəl kitab lazımdır. Dünən bir hadisə baş verdi. Bir gənc qıza metroda, belə deyək, həm bir gənc oğlanın, həm də bir orta yaşlı qadının hücumu deyərdim mən ona, təcavüzü deyərdim mən ona. Adam oturubdu qısa şortikdə, bəlkə də Azərbaycan mentalitetində bu da qəbul olunmur. Amma mən yadıma gəlir ki, 70-ci illərin düzdür uşaqlarıyıq biz. O dövrün şəkilləri, qohumda olan kimlər ki tələbə idi, onlar hamısı çox qısa ətəklər geyinirdilər. Çox qısa ətəklər və o çox təbii qəbul olunurdu, hətta Ucqar dağ kəndində belə. Amma indi bir dözümsüzlük var, bir geyimə bir dözümsüzlük var. Məsəl üçün, o şortik geyinən qıza qarşı əməlli başlı hücum oldu. Hətta qadın qızın üstünə şığıdı və onu vurmağa cəhd elədi. Bax, bu məsələlər sizcə nəyin təzahürüdür? Elmsizliyin təzahürüdür, şuurumuzda biraz irəlləyiş olmalıdır. O da təbii ki, birbaşa elmlə bağlı bir məsələdir, dünya görüşün olması. Bax, bunların istəyirəm ki, bir açıqlamasını siz verərdiniz. Deyə bilər, açıqlamasını siz özünüz bilmirsiniz. Mən sizdən eşitmək istəyirəm. Yəni, 70-ci illərin gənci olaraq mən yenə deyirəm ki, əgər mən onu şəkillərdə görürdümsə, siz onu görürdünüz. Bizim vaxtımızda başqa cür idi. Elementarın sadəcə olaraq avtobusa, trolleybusa minəndə cavan adam ayağa qalxırdı, hörmətlə şey edirdi. Bir kərə mən bir dənə avtobusa, hələ bələ dedim ki, bir dənə yoxlayayım, mən də avtobusdan gedim. Gəldim, şoförün yanında istədim, oturum. Gəldim, oturdum. Gözlədim, 3-4 dənə avtobus bıraxdım ki, gəlim, oturum şoför yanında, tək oturum da, yəni ki, biraz sıxasıqlıq olmasın. Oturdum, bir də gördüm, biraz keçdi, dayanacaqda şoför saxladı, bir dənə kimsə gəldi, açdı qapını, gəldi, onu soxdu, mənim yanımda gücünə oturmağa dedi, bana neyinsən sən? Şoför dedi, ha, yox, bura 2 nəfər dedim, bana mən verəm 2 nəfər pulunu, dur, geri get buradan. Yəni, bərə-bərə şeylər var, yəni şəhərdə, şəhərin öz qayda qanunu vardı. Şəhərdə özünün bir-birinə insanlara münasibəti vardı. Belə şeylər yox idi yəni ki. Gəliblər bir sənə tərdi. Şəhərdə sadəcə olaraq deyirsiniz belə. Şəhərdə şoförlərə baxın, görün maşını necə sürürlər. Görün maşını şəhəri bilməyən adamla maşını sürürlər. Nə bir şoförlərdə, əsl şoförlərdə bir-birinə hörmət var. Bu ona yol verir, o buna yol verir. Nəyini güclə götürür, soxur maşını, gedir qabağa. Maşını sürməyə bilməyənlərdir, sürməyə bacarmayanlardırlar. Qızlardır, qadınlardır. Ömründə heç, onun dedəsi, babası heç maşını görməyib, oturur maşında. Mən maşınımı niyə görə satdım? Mən daha sürə bilmirdim bulağın əlindən. Yəni, şəhər mədəniyyəti itib batıb. Şəhər mədəniyyəti niyə görə itib batıb? Çünki şəhərə bir sənə təyərdir. Qabaq gəlirdilər şəhərdə, şəhərin mədəniyyətini götürürdülər. İndi amma gələnlər hamısı şəhərə öz mədəniyyətləri ilə gəlirlər. Yəni, öz nisoqa mədəniyyəti, skoqa hərəsi öz adətləri ilə gəlirlər. Deyirlər ki, mən bələyək, mənim adətlərimi qabul eləsin.
Bax, bu da bərənçik başlayır. Şəhərin adətləri nə idi? Məsələn, mən bilirəm ki, o adətlərdən biri, belə deyək də, it gəzdirmək idi. Amma indi itlə gəzənə hamı pis baxır. İt gəzdirmək, başa düşürəm ki, ya ki, indi gələnlər it gəzdirmirlər. İndi onlar şəhərlərdən çox gəzdirirlər o iti. Mən, məsələn, Çay şəhəri girirəm. Bizdə keçmişdə mən belə görmüşəm, mən özümdə cavan olmuşam. Yaşlı adam gəlir, böyle salam verib keçirdi. Tanımıram nə deyir, salam verib keçərdi. İndi girirəm Çay şəhərdə, indi azdan çoxdan tanınıram da. Baxır gözümün içində, nə salam verir, nə bir şey üzünü çörü çıxır gedir. Yəni, belə, bunlar hamısı nədir? Yəni ki, o şəhərin adət ənənəsi pozublar. Şəhərin adət ənənəsi qalmayıb. Mənim bir dostum vardı, rəhmətli. Bu, vaxtı ikən gəlmişdi Bakıya, rayonuna. Bu, Çay şəhərdə yaşayırdı. Nəsə, söhbət zat oldu həmişə, bir qeyti gəginəm bizə, gəldim evin qabağında bir yer düzəltmişdi, bağ kimi oturmuşdu orada. Oradan buradan söhbət elədi, nəşim, uzun sözün qısası çox oradan danışdıq elədi. Bir günləri, bu ilə söhbət arzında nəsə bir konflikt kimi, konflikt də öyrə deyə, elə bilim ki, bunu xanım mənlə incidi. Mənə deyəndə ki, biz nədir, İçəri şəhərdir, İçəri şəhər deyişibdirəm. İçəri şəhərin qanı deyişib, əhalisi yoxdur, onun, öz əhalisi. Əksas gəlmələrdirlər. Səhər işə gəldim, deyirəm ki, belə gördüm, nəsə xanım incidir mənlər bir. Deyir, nədən incidir, deyir, o xanımı deyir, Bakılıdır, özü ilə kəramdır, demək ki, ola bilməz. Götürdüm zəng elədim o adama, deyirəm ki, bəs sən doğrudan ilə kəransın, deyir, hə, deyirəm, bəs sən təmiz şəhərlər kimi, Bakı əhli kimi, bu cür danışıram. Deyir, mənə qayıtdı, nə desə yaxşı, deyir ki, Edar, deyir, mən 50-ci illərdə gəlmişəm bura. Mən burada oxumuşam, mən burada işləmişəm, mən burada institutu girib qutarmışam, mən burada evlənmişəm, ailə qurmuşam, mən gəlmişəm. Şəhərin abı havasını götürmüşəm. Mən deyirsən, oradan gələydim, oran abı havasını şəhər götürüb eləydim. Bax, bərənçi adamlar da var. Yəni, əslində, kiminsə haradansa gəlməsi problem deyil. Problem bizim o mühitə uyğunlaşmağımızdadır. Şəhərin mühitini. Bunlar bizə deyəndə ki, biz Bakı, bunlar bilək ki, Bakılılar hər deyilə ki, biz bəli, biz bəli. Xeyri, Bakıda nə qədər adamlar var. Bələ baxsın, Bakının kəlap, bələ baxın, köynə əhli də, hamısı haradansa nə vası gələnlərdilər də, nəsillicədə. Amma gəliblər, şəhərin abı havasına uyğun burada yaşayırlar, hərəkətlər edirlər. Yəni, bir qazanda qaynamaq məsələsidir. Hər yerində elədir. Bax, Moskvanın özündə, Leningradın özündə, hər bir yerin özündə gələnlər özlərin şəhər əhli kimi aparırlar. Sən deyirsən, hər də o giyimləri. Bax, gör də, bölgədə, rayonda, kənddə o giyə bilmədiyi paltalar gəlir burada, giyinmədiyi kimi gəlir burada giyinir. Paytaxtda daha çox göz var, daha çox adam görür səni. Bir balaca necə adam özünü yığışdırar da. Bax, ona görə mən o sualın cavabını almaq istəyirdim ki, mən təsəvvürləmək istəyirəm ki, əgər 70-ci illərdə, belə deyək də, Eldar Mansurov hansısa bir qısa ətək geyinən qıza hücum eləyə bilərdimi? Ümumiyyətlə, heç kim eləyə bilməz. Tək Eldar Mansurov yox. Məncə, bax, onun kökünü bilmək istəyirəm ki, niyə eləyə bilməzdi və niyə indikilər bunu eləyirlər? Bax, sadəcə olar bir şey deyim sizə. 70-in axırları idi, 80-in əvvəlləri idi. Bir günləri işə gedirdim. Gördüm ki, çox gənc bir qız. İndi biz parapet deyirdik, mənimlə bağlıdır indi ora. Fontan deyirlər. Bəli, fəvvarilər meydanı. Hə, başım, o vaxtı mənə də gördüm, keçir oradan. Giyinib, bir dənə əyində kofta giyib, yəni ki, heç bir şeysiz. Bütün şəhər babələ baxırdı ona, bir adam bir dənə sövdü, sövdü, nə bir şey. Yəni ki, o qızın özü eləncə giyinirdi məsələn də. Yəni ki, hər şeyin təri var da. O saat gözə girirdi bu, məsələn, giyimidir. Yəni, düzgün döyür. Mən məsələn, elə şeylər qəbul eləmirəm. O bizim mentalitetdə düzgün deyil, amma bax, bu yaxınlarda heç biz uzağı bir ay əvvəl biz operatorum vardı, Ramin Yaqubov, biz Fransaya getmişdik, Əlmərdan bəy Topçubaşovla bağlı bir sənətli film hazırlayırdıq. Mən operatoruma dedim ki, Ramin, görəsən Azərbaycanda bu qız bu şəkildə bağın ortasında, skamekada belə rahatlıqla uzanıb, siz demişkən təxminən yarım çılpaq uzanıb, rahatlıqla qulağında naushniklər, yəni ki, musiqi dinləyə bilərmi? Azərbaycan mentaliteti ona necə baxar? Fransada hər kəs öz həyatını yaşayır və heç kimin də o qızdan heç bir işi yox idi. Onun üçün deyirəm, yəqin ki, bizim hələ qarşıda təfəkkürümüz dəyişilməlidir, çünki görünür. Biz də bilirsən, köynəni unutmuşuq artıq, yəni ki, köynə vaxtları. Təziyə hələ gəlib çıxmamışıq. Yəni, hazır deyilmiş. Haradasa yarı yolda qalmışıq. Yəni ki, mən bir şeydə ehtiyat edirəm ki, biz təziyə gəlib çıxanacaq,
köyündə nə vardı, məvkif, beş-onlacaq. Bunlar hamısı gedəcək, ya öləcəklər, ya... Təzəyi də gəlib çata bilməyəcək. Təzə, sabitsin, başqa bir şey olacaq. Sən görəcəksən, təzən gələcəkdə görəndə, ya Fransa görəcəksən, yəni ki, bu torpaqda, ya Amerika görəcəksən, ya nə bilim, Hollandiyanı görəcəksən. Çox güman ki, bura daha çox Hollandiyaya bənziyəcək Azərbaycan. Qayılar üçün qanun ediblər, maşın filan 90-dan yuxarı sürəndə aparırlar ştrafını, qaba aparırlar, indi şəkil çəkirlər. Nə bilim, cürbəcə şeylər üçün qanunlar var. Amma insan özünü aparmaq üçün, yəni cəmiyyətdə giyin başıma fikir verəsə, məsələn, Almaniyanın özündə dəfələrdə olmuşam, orada görmüşəm, çirk maşını şəhərə bıraxmırlar. Cərimə edirlər, aparırlar ştrafına, maşını yuyub, təmizlə sonra çıxırlar şəhərə. İnsanlara da aiddir bu şey. İnsan gəyə fikir versin də bu şeylərə də. Yəni ki, Almaniyadaki istəyirlər, lüt çıxırlar şəhərdə, dünyanın xarici ölkələrində. Orada özləri bilərlər onu. Amma biz belə baxanda şərq ölkəsiyik də. Heç olmazsa bir paracı bu. Bunu sən də evdəki tərbiyədən də gəldi. Tərbiyə yoxdur evdə. Evdə deyəni yoxdur ki, abala, belə çıxmazlar, ayıbdır. Mən deyərdim ki, daha çox təhsilsiz cəmiyyətik. Yəqin ki, bütün bəlaların başında həm də çox ciddi şəkildə bizim təhsil məsələlərimiz dayanır. Siz hamısını təhsilin üstündə yıxırsınız da, deyə təhsilsiz. Təhsil o da sama sabı, amma təhsil ikincidir. Birinci evdən gəlir tərbiyə. Evdə bu adam gözünü açanlar, ata, ana, evdəki, məsələn, nənədir, babadır, qardaşdır, bacıdır, bunlar məsələn də evdəki körpəni yavaş-yavaş geri götürsünlər, bunu yavaş-yavaş insan eləsinlər də körpəni. Yəni, insana bənzər. Sonra bunu verirlər də məktəbə də. Məktəb sonradan gəlir. Məktəb təhsil, institut sonra da sonradan gəlir. Evdən gələn tərbiyə olmalıdır birinci. Evdən düzgün qoyuldu, onun ucu. İndi evimizdə də çoxları belə düşünür da, məsəl üçün ev işi, paltar tikişi, köhnə yamaq, yundaramaq. Məsəl üçün yundarayan qadın şortikli qızı əlbəttə ki, qəbul edə bilməyəcək. Onun böyüklüyü evlad da, məsəl o ananın evladıdır. Daha şey yundarama olaraq, hər şey sintetikadır. Eldar müəllim, fikirləşirəm ki, bizim cəmiyyət üçün hələ nə qədər müddətsizcə Mirzə Cəlillər, Ələkbər Sabirlər, Axundovlar, belə deyək də, aktual qalacaq onları, bu gedişlə. Onları qaytara bilməyəcəksiniz. O dövr getdi. O qızıl dövr getdi. İndi bəlkə bunu sonra brilliant dövr olacaq, amma bu bizim dövrümüz deyir. Mən bir dəfə müsahibə verdim, dedim, bugünkü mərmərli Bakı mənim şəhərim deyir. Bu bir söz birinə nəyə bənziyir, belə bir atalar misalı var, biraz yaxşı çıxmır deyir, altı təzə, üstü bəzi. Bizdə bu saat hər şey belə baxırsan, ağacları kesib doğrayıblar figurada, hər şeyi mərmər ediblər, hər şeyi mənə belə baxanda. Xaricdə otun üstündə cəmaat uzanır da, oturur da. Bizdə gəlirsən, otun yanından keçəndə deyir, burada olmaz, şey eləmək, nə burada filan. Bir yanına baxıram, bəlkə də düz deyirlər. Çünki bizimkilər hər öyrəşmirlər otun üstündə gezməyi, oturmağı. Və hətta o mərmərin üstündə dediyiniz təzək də var. Məsəl üçün, mən hər addım başında mal kəsimini müşahidə eləyirəm insanların gözünün qabağında. Yəqin ki, bu 70-ci illərin Bakısında yox idi. Bazara gedirdim, öz ətçilərimiz vardı. Gədirdi, bazarda, azadda, küçədə qoyqinə, kəskinə, heyvanı, neynə gedin, belə şey olmaz. Və kəndə oxşadan Bakıda belə-belə şeylərdir. 80-ci illərdə qoyur da küçədə bir dənə taburetkə üstündə qoyub sigaret, opaltu, mənləm, radopi, belə şeylər satırdılar, sigaretlər. 70-ci illərdə bu şeylər yox idi. 80-dən əvvəllərində daşı mənim yadıma gəlir ki, onu Rusdan ispat pahalı, yəni altdan satırdılar gizlincə o şeyləri, üstə qoyub satmırdı. Küçədə olmazdı o şeyləri qoyub satmaq. Qayda qanun vardı. Şəhərdə özü aparmaq qayda qanunu vardı. Baxın, köyünə, Bakının köyünə videoları zadı var. Taksi növbəsində görün, cəmaat necə diyanırdı. Heç kim, heç kimi üstəlib keçmirdi qabağa, yolu keçmək qayda qanunu vardı. O şeylər qalmayıb. Yəni, nostalji kimi anlaşılmasın, bütün hallarda, belə deyək də, Rusun tərbiyəsi idi. Sovet tərbiyəsi. Sovet tərbiyəsi idi. Sovet Rus deməyi döyür. Sovetdə görün, nə qədər millətlər yaşayırdılar, nə qədər respublikalar, nə qədər Pribaltı vardı, Qafqasiyası vardı, başqaları var, Ukraynası vardı, Belarusiyası. Təkcə Rus deyil. Hamısı niyə Rusun ayağını yazırsınız? Sovetin vaxtında o qədər yaxşı şeylər vardı ki. Allah ölkəmizin müstəqilliyini bundan sonra da uzun eləsin. Amma insanlarımız da gərək öyrənsinlər. Mən sənə deyirəm ki, oradan uzaqlaşmışıq yavaş-yavaş. Mirzə Cəlillər, Axundovlar. Hələ ortadayıq. Çox təşəkkür edirəm maraqlı söhbətimiz üçün. Təşəkkürlər bir daha.